Bəli, ötən dəfə sizinlə İrkutskdan canlı bağlantıya qoşulmuşduq. Bu dəfə isə İrkutskdan təxminən 600 kilometr uzaqda yerləşən Tayşetdən canlı bağlantıya qoşuluruq artıq. Qeyd edim ki, Tayşet Baykal-Amur magistralının giriş qapısı hesab olunur. Çünki BAM veteranlarının Baykal-Amur magistralı inşaatında iştirak edən gənclərin hekayəsi məhz buradan, Tayşet stansiyasından başlayır. 1974-cü il, yəni inşaat işlərinin əsas başladığı vaxtda məhz həmin o gənc komsomolçular könüllü olaraq bu stansiyaya gəlirlər və inşaat işlərində könüllü iştirak etmək istədiklərini bəyan edirlər. Beləliklə də həmin BAM inşaat işçilərinin, yəni bugünkü BAM veteranlarının hekayəsi başlayır bu stansiyadan. Elə qeyd edim ki, həmin BAM veteranları, yəni Baykal-Amur magistralının inşaatında iştirak edən şəxslər bugün, belə deyək, 50 il əvvəl addım-addım açdıqları cığırları yenidən gedirlər və bizimlə bu səyahətdə iştirak edirlər. Biz növbəti efirlərdə, irəliyən günlərdə onlarla müsahibələr də təqdim etməyə çalışacağıq ki, hansılar ki, illər sonra yenidən həmin ərazidədirlər və həmin cığırları gedirlər. Ümumi bir məlumat da ötürmək istəyirəm sonda. Baykal-Amur magistralının uzunluğu 4000 kilometrdən çoxdur və biz həmin o 4000 kilometri belə deyək qət etməyə çalışacağıq səyahətimiz boyunca. Yol boyunca 2000-dən çox körpü salınıb və 8-dən çox tunel var ki, tunellərin bəzilərinin dərinliyi, məsələn, elə Sevramuysk tunelinin dərinliyi 15 kilometrə çatır və bu da əslində ərazinin çətin reliefini təsdiqləyən bir faktdır. Ümumilikdə biz həmin əraziləri, çətin reliefi, hansı dağların, hansı çayların arasından keçərək bu dəmir yolu xəttinin salındığını əsasən göstərməyə çalışacağıq. Lakin hələlik buradan, belə deyək, İrkutskdan 600 kilometr uzaqda yerləşən Tayşetdən çatdıracaqlarımız bundan ibarətdir. Növbəti stansiyalarımızdan, dayanacaqlarımızdan və təbii ki, növbəti dayanacağımız Sevrabaykalsk olacaq. Yəqin ki, oradan Baykal gölünün yanından da sizinlə canlı bağlantılarımız olacaq və məlumat ötürməyə davam edəcəyik. Hələlik isə deyəcəklərim bundan ibarətdir. Buyurun, söz yenidən sizdədir.